Salamlayıram sizlərə, əziz izləyicilər. Şərhçiniz Məmir Ceyhun Məsumovdur. Cənubi Futbol Klubu ilə Modern komandası qarşılaşacaq. Qeyd edim ki, ilk oyun 7-3 hesabı ilə Cənubi Futbol Klubu qalib gəlmişdi. İşte heyətləri açıqlayım ilk öncə. Cənubi Futbol Klubunda kapitan Rəhmatov Ülvi, Tahirov Qoşqar, Vəliyev Tural, Ağazadə Ozal, Qapçı Cəfərov Amid, Əskərov Sərxan, Hüseynov Mais və ilk zərbə və Uğur komandası sevindirir. Hesab birinci dəqiqədə elə açılır. Mərkəzə dəvət olunur. Modern komandası sabit topu yerinə yetirdi. Qeyd edim ki, heyətləri açıqlayırdım. Əliyev Elxanda qalmışdım. Əliyev Elxan, Bədəlov Yusif, Məhərrəmov Tərlan, Həsənov Camal və Məmmədov Uğur. Ağayev Misirdir heyətlər. Həqiqətən Cənubi Futbol Klubu bu gün heyətlər çox zəngindir. Demək olar ki, zayıfqada hər bir oyuncu oyundadır. İndi isə Modern komandasının heyətlərini açıqlayıram sizə. Kapitan Əliyev Sabit, qapçı Məmmədov Vaqif, Eyyubov Rəşid, İsmailov Arzu, Talıblı Rəşadət, Məmmədzadə Zakir, Osmanov Rövşən, Məmmədov Arifdir qeyd edim. Amid topu uzaqlaşdırdı. Alt yerinə yetiriləcək Modern komandasından. İçəriyə doğru pas, toxunuş edən olmadı. Top Misirdən meydanı tərk etdi. Arif geriyə Rəşadətlə oynadı. Rəşid geriyə Vaqif. Vaqif baxır. Rəşid və Misir topu uğurladı. Pasını verdi Tural. Camal. Camal irəliləyir. Pasını verir Uğur. Uğur nə edəcək? Rəşadət pasın qarşısını alır. Az qalmışdı top Misirə gəlirdi. İkinciden zərbə yerinə yetiriləcək. Misir baxır. Pas keçmir. Rəşadət topu uzaqlaşdırdı. Bombardirdən pas Camal qarşısını aldı və top Camaldadır hal-hazırda. İrəliləyir. Ozal önü boşdu. Yox. Toxunuş edə bilmədi. Pas iskiləri görürük. Misir pasını verdi. Ozal nə edəcək? Pasını verir. Uğur geriyə bir pas və gol. Gözəl paslaşmalar və Ozal sevindirir. Komandasının ikinci golunu vurur. Ümumi hesab 9-3 olur qeyd edim. Cənubi Futbol Klubu 4-cü dəqiqədə hesabı 2-0 edir. Birbaşa zərbə, amma dəqiq olmur. Qaptan zərbə, Amid topu yerinə yetirdi. Camal. Camal irəliləyir. Pasını verdi. Uğur. Arif oyna abi! Uğur irəliləyir. Cinahı dəyişdi. Turaldan geriyə Camal. Camal sıyrıldı. Ama karşısını Arif aldı. Ozal Camal'la oynadı bir daha. Bir sürün güzel toxunuşu ama Arzu bu pası oxumuşdu. Camal topu yerinə yetirəcək. Misir'in zərbəsi. Ozal topu saxlayır. Pasını verdi. Uğurdan gözəl daban pası. Yerdə qaldı Arzu. Pas keçmir. Gözəl paslaşır həqiqətən Cənubi Futbol Klubu. Camal. Uğur topa yetişdi və geriyə qapıcı Amidlə oynadılar. Amid hələ də özündə saxlayır topu. Uzun bir pas. Rəşadət uzaqlaşdırdı amma top Camaldadır. Geriyə pas. Tural. Misir toxunuşu. Camal çata biləcəkmi? Yox. Topu Cənubi Futbol Klubu yerinə yetirdi. Bəli, toxunuş Arzudan idi. Rəşid
Pressing var Rəşidə doğru. Uğurlaya biləcəklərmi? Yox. Modern komandasının uzun bir pas ama heç kim yoxdur orada. Alt yerinə yetiriləcək. Tural Misirlə oynayır. Uğur topu bırakır Camala. Hamid Misir. Həqiqətən də Can Futbol Klubu sanki topu vermir rəqib komandaya. Gözəl paslaşmalar görürük. Tural altı yerinə yetiriləcək uzun bir pas. Ozalın başına toxunuşu. Bəli, Uğur çatır topa. Uğur baxır, pasını verdi ama Rəşid qarşısını aldı, irəliləyir. Rəşidin önü boşdur, zərbə dəqiq olmur. Qapçı Camalla oynayır. Hamid. Nə edəcək? Daban lapası yaxşı fikirləşmişdi amma uğurladılar. Sabit bombardir. Pasını verir. Oy oy oy. Arzu nəyi qaçırdırsan? Hesab 2-1 ola bilərdi. Bu cür boş qapı dəqiq olmur. Tural irəliləyir. Tirmi bələdə pasını da verdi Misir. Misir'in pası keçmir. Rəşadət. Misir və Rəşid. Zədələnir Rəşid. Bəli, cərimə zərbəsi bildirir. Kənan Əsədov görürdü. Qeyd edək ki, artıq bir finalist komanda məlumdur. Bu qeyd edim ki, Respekt komandasıdır. Bu oyun bitdikdən sonra isə digər finalist komanda bəlli olacaq. Amma ümumi hesabda Can Futbol Klubu qalibdir hal-hazırda. Baxaq, Can Futbol Klubu finala layiq görülə biləcəkmi? Uğurun pası Ozal saxlamadan vurmaq istəyirdi, amma alınmadı. Dəqiq ola bilmir. Vaqif topu yerinə yetirdi. Sabit. Sabitdən uğurladılar. Misirdən pas keçmir. Camal topu bırakır. Qapıcı Hamid'dədir top. Mərkəzə pas. Misir. Uzun bir pası. Uğur. Bir daha Misir. Misir'in gözəl pası ama qapıcı dəqiq olur. Rəşadətdən pas. Sabit. Sabit irəliləyir. Tural topu götürdü. Tural. Ara pası. Camal yetişdi. Top Arzudan meydanı tərk edir. Alt yerinə yetiriləcək. Ozal. Uğur. Uğurun pası dəqiq olmadı. Oxudu Arif. Qapıcı ilə üzbəyizi və Uğurun toxunuşu ilə top meydanı tərk etdi. Arif topu yerinə yetiriləcək. Uğurla Arzu ilə oynadı. Zərbəsi Arifin dəqiq olmadı. Can Futbol Klubundadır top. Bitirdilər topu. Zərbəsi dəqiq olmur. Camal. Geriye Hamid. Camal. Bir de Hamid'le oynuyor. Gözəl paslaşırlar. Uzun bir pas. Sınav dəyişildi. Uğur'un pası ise çatmadı ünvana. Uğur, Misir. Röşən oxudu bunu. Bəli, out kazanırlar. Modern komandası topu yerinə yetirəcək. Röşən onlardan vuru baxır. Kesmir. Uğur qarşıladı və Misirlə oynayıb. Misir cinahı dəyişdi. Tural. Turalın pası keçmədi. Rəşadət yerlə pasını verdi və Sabit sıyrıldı. Pasını verir. Arif'dən pas. Sabit nə edəcək? Yönü boşdu. Sabit'in zərbəsi və gol! Bombardir 23-cü golunu vurur. Hesabda
Geridə olsalar da Bombardier yenə də öz sözünü deyir. Hesab 2-1 olur. Cənubi Futbol Klubu topu yerinə yetirdi. Tural. Geriyə Amit. Amitdən mərkəzə doğru pas dəqiq olmur. Top qapıcı Vaqifə gəldi. Vaqifdən uzun bir pas. Sabit topu qəbul etdi. Camal Ariflə mübarizəsi və Modern komandası autı qazanır. Arif baxır. Gözəl pası. Zakir nə edəcək? Yox. Top meydanı tərk etdi. Qapıdan zərbə olacaq. Ahmet Tural'la oynayır. Misir həqiqətən də çox gözəl oynayır. Sürətli bir oyunçudur. Pasını da verdi Ozal. Geriyə çəkildi Ozal. Camal irəliləyir. Pasını verdi. Zərbəsi dəqiq olmadı. Vurun. Qeyd edim ki, hələ də Cənubi Futbol Klubu dəyişikliklər etməyib. Zaman heyətində də Qoşqarla biz Tərlanı görürük. Hələ də oyuna daxil olmayıblar. Baxaq, necə olacaq? Zaman pas keçmədi. Zaval topu gözəl bıraxdı və Misirin pasından sonra Ozal direğin yanından topu tora daxil edir və yenə də rəqib komanda mərkəzə dəvət olunur. Həqiqətən Cənubi Futbol Klubu bu gün möhtəşəmdir. Gözəl paslaşmalar və topu tora daxil edirlər. Sonluq gözəldir. Arifdən oğurladılar topu. Misir Uğur'a pasını verir. Uğur və gol. Vaqif etirazını bildirir komanda yoldaşlarına. Uğur möhtəşəm oynayırlar. Top yerinə yetirildi. Zərbəsi Amit. Tural. Misirin pası. Uğurdan top meydanı tərk edir. Toxunuş var idi. Bəli, toxunuş var idi. Fərdi Məmmədov bildirdi ki, ikinciden zərbədir. Misir topu bırakır və qapıcı Vaqif. Sabitin zərbəsi keçmir. Qapıcı dəqiq oynadı. Amma top hələ də Sabitdədir. Topla mübarizə gedir. Bəli, cərimə zərbəsi. Artıq Tərlanı da biz oyunda görürük. Oyuna girər-girməz cərimə də edir hətta. Canlı set quruldu. Sabit baxır, Bombardier. Baxaq bu gün neçə gol görəcəyik Sabitdən. Arif sıyrıldı. Gözəl hərəkətlər zərbəsi blok qoyuldu Camal. Uğurdadır top. Misir irəliləyir. Önündə Rəşadət var. Pas çatmadı ünvana və out yerinə yetiriləcək. Zakir topu yerinə yetirəcək. Qapıcı ilə Vaqiflə oynayır. Vaqif baxır. Mərkəzə doğru pas dəqiq olmadı. Tural nə edəcək? Tural zərbəsi blok qoyuldu Rəşadətdən. Top Arifdədir. Arif irəliyir. Sabitə pası. Amma Sabit qəbul edə bilmədi. Camal topu yerinə yetirdi. Tural. Misir. Tural'la oynayır bir daha. Tural topu bıraktı. Camal irəliyir sürətlə. Sıyrıldı. Top çıxmayıb. Pasını verir. Uğur çata biləcəkmi? Bəli, çatdı amma dəqiq olmadı pası. Nə edəcək? Qapıcı Amir. Top meydanı tərk etməyib. Arif'in pası keçmir. Tural oxudu bunu. Əksizum görürük. Misir. Gözəl pası. Tərlan dirək. Top meydanı tərk etmədi. Camal yetişir topa. Camal pasını verdi. Misir. Topa çatır. Geriyə pas.
Uğur'un pası dəqiq olmadı və yerdə qalır. 3-1-ə. Zərbə dəqiq olmadı. Qapıcı topu yerinə yetirdi. Tural irəliləyir. Tərlan. Bir daha Tural oynayır. Misir'in zərbəsi və gol. Hesab 5-1 olur. Heç də yaxşı deyil Modern komandasında bu nəticə. Zərbənin qarşısında Camal alır və gücdən zərbə yerinə yetiriləcək. İlk oyun 7-3. İkinci oyun hal-hazırda 5-1'dir. Həqiqətən Modern komandasının işi heç də asan görsənmir. Misir topu qazanır. Yanında Rəşadət var. Misir göz hərəkətləri cinahı dəyişdi. Uğur gözləyir. Geriyə pas vermək istəyirdi amma Arzu qarşısını aldı və out. Cənubi Futbol Klubu yerinə yetirəcək. Uğur baxır. Mərkəzə doğru pas. Tural. Turalın pası dəqiq olmadı. Rövşəndən pas. Bəlkə alınır. Çata bilmir Sabit Əliyev topa. Out. Tural. Geriyə Camal. Topu bırakır Amid. Qapıcı mərkəzə doğru pası. Qoşqar oyundadır qeyd edim. Uğur. Uğurdan gözəl pas. Tərlan nə edəcək? Ay. Dabanla qol vurmaq istəyirdi. Tərlan dəqiq ola bilmir. Qapıcı Vaqif topu yerinə yetirdi. Rövşən. Sabitdən geriyə pas. Rövşən. Rəşadət itirməyib. Topu əldə Rəşadətə. Topu bıraxdı. Rövşən irəliləyir. Pası və Uğurdan meydanı tərk edir. Out. Modern komandasının geriyə pas. Vaqif Sabitlə oynayır. 18-ci dəqiqədir hal-hazırda. Ay, gözəl fikirləşmişdi Sabit. Tamam. Out. Cənubi Futbol Klubunun Uğur silahı dəyişir. Tural içəriyə daxil olur. Zərbə vuracağımı pasını verdi. Qoşqar yerdə qalır. Bəli. Kənan Əsədov əmin olaraq penaltı bildirir. Yerdə qalan sizə Qoşqardır. Penaltı yerinə yetiriləcək. Baxaq kim vuracaq penalı. Tural və Respekt Cənubi Futbol Klubundan etirazlar var idi hakimə. Topu Modern komandasına verir Cənubi Futbol Klubu. Vaqifin uzun bir pası və Camaldadır top. Camal oy. Tirmədi, qazandı topu Camal. Tural. Rövşən. Dabanla pası Sabit. Zakirin zərbəsi dəqiq olmur. Qapıdan zərbə olacaq. 19-cu dəqiqədir. Aram. Yağış. Hamid Camal oynayır. Bir daha Hamid. Turaldan Qoşqara pas. Qoşqar itirməyib. Geriyə Camal. Camal itirmir. Qapıcı Hamidlə oynadı. Hamiddən gözəl hərəkətlər. Hələ də itirməyib topu. Bəli, dəqiq oynayır və Turalla oynadı. Turaldan uzun bir pas. Rövşən qarşısına alır. Altı yerinə yetirəcək. Ozal Camal oynadı. Cinahı dəyişirlər. Tural qəbul edir. Zərbəsi! Oy. Qüvvətli zərbə və top tora daxil olur. Hesab 6-1 olur qeyd edim.
Sabit. Bitirməyib hələ də. Top sabitdədir. Yanında 2 oyuncu var. Bəli. Zərbəsi bildirirlər. Pası Zakir. Dəqiq ola bilmədi. Hamid yaxın idi və topun qarşısını alır. Top meydanı tərk etdi. Arzu topu yerinə yetirəcək. Tural. Samal. Geriyə Hamidlə oynayır qapıcısıyla. Tural. Tirmir, irəliyir. Paslı verdi amma Ozal gözləmirdi topu. Və qapıdan zərbə olacaq. Vaqif topu yerinə yetirəcək. Uzun bir pas. Qoşqard pasını verdi Tərlan. Rəşid. Yanında Tərlan var. Və Tərlan uzanaraq topu uzaqlaşdırdı. Rəşid topu yerinə yetirəcək. Geriyə qapıcısı ilə oynayır Vaqif. Rəşid, bir daha Vaqif. Rəşid, uzun bir pas. Samal uğurlayır topu. Yerdə qalır amma davam deyir hakim. Tərlanın pası keçmədi. Və Rəşid müdafiədə dəqiq oynayır. Out. Tərlan topu yerinə yetirəcək. Turala buraxır topu. Turalın pası isə keçmir. Qarşı alındı. Tərlan. Tural oynadı. Bir daha Tərlan. Tərlanın ara pası keçmir amma top yenə də Cəmi Futbol Klubundadır. Samal topu atıb keçmək istəyirdi amma sürüşür. Qoşqar topu itirdi amma yenə də qazandılar. Camal. Tərlan. Tərlanın pası keçmədi. Bir daha yoxlayır. Ozal. Nə edəcək? Zərbəsi dirək. Oy oy oy. Top Zakirə gəlir. Zakirdən uzun bir pas. Rəşid önü boşdur. Nə edəcək? Zərbəsi. Qoşqar və Sabitin də zərbəsinə blok qoyuldu. Kücdən zərbə olacaq. Kücdən zərbə yerinə yetiriləcək. Rəşidin zərbəsi qeyri-dəqiq olur. Qapıcı Hamid topu yerinə yetiriləcək. Cəmi Futbol Klubunda tez-tez dəyişikliklər görürük. Camal meydandan çıxır və Uğur oyuna daxil olur. Uğurdan gözəl pas. Tərlanın pası. Oy oy oy. Röşən Batakın qarşısını aldı. Az qalsın. Top Ozala gələcəkdi. Tərlan baxır. İçəriyə doğru pas amma Uğura dəyərək meydanı tərk etdi top. Geriyə Röşənlə oynadı. Rəşid. Azca toxunuşu top Sabitə gəlmişdi. Arzu. Topla mübarizəsi. İtirir Arzu top. Turaldan gözəl hərəkətlər. Pasını verdi Ozal. Mərkəzə doğru baxdı və Uğurun pası isə dəqiq olmamışdı amma top Modern komandasına meydanı tərk etdi. Ozal geriyə oynayır. Tural. Turalın pası dəqiq olmadı amma out kazanır komandasına. Turaldan geriyə pas. Hamid. Hamid tələsmir. Mərkəzə doğru pası. Bəlkə alındı Ozalın pası. Qoşqar topa yetişənməyir. Röşən baxır. Geriyə Zakirlə oynayır. Zakir bir daha Röşən. Geriyə qapıcı ilə oynayır. Arzu topu qəbul etdi. Zakir önü boşdu zərbəsi Hamid. Kücdən zərbə yerinə yetiriləcək. Zakirdən pas. Rəşid qəbul edir. Rəşidin zərbəsi. Və bununla da birinci hissə bitir. İkinci hissədə sizlərlə olacaq. Qeyd edim ki, hesab 6-1 bitdi birinci hissədə.
Baxaq, nə olacaq ikinci hissədə. İkinci hissə başladı və Modern komandası topu Cənubi Futbol Klubuna verir. Amiddən Ozala pas. Qeyd edək ki, hesab 6-1-dir. Ümumi hesab isə 13-4-dür qeyd edək. Misir və gözəl paslaşmalar və gol. Nə edirlər belə? 7-1 olur hesab. Hər ikisi hissədə 30 saniyə olmuş. Bəli. Erkən gol görürük Cənubi Futbol Klubundan. Həqiqətən də birinci hissədə də, ikinci hissədə də çox sürətlidirlər. Sabit zərbəsi Amid. Gözəl refleks. Uğur Misir çata bilmədi. Qapıdan zərbə olacaq, bəli. Vaqif topu yerinə yetirəcək. Vaqif ona doğru baxır. Uzun bir pas keçmədi. Misir geriyə oynadı, amma top Arzuya gəlir. Arzu topu bırakır, out onlarındır. Arif anlamadı bir-biri ilə Sabiti. Qapıdan zərbə olacaq. Amid, Camal. Amid, mərkəzə doğru pas, Uğur. Uğur pasını verdi. Ozal topu bıraktı ama Arzu okumuştu bunu. Sabit'tedir top. Qapçı ilə üzbəyizdir. Nə edəcək Sabit? Rəşid pas istəyir. Yanında Arif də var. Və Ozal köməyə gəldi. Amma Fərid Məmmədov bildirir ki, cərimə zərbəsidir. Bəli. Sabit Əliyev topun başındadır. Baxır. Topu yerinə yetirdi. Rəşidin zərbəsi Amid. Son anda ayağıyla toxunur topa. Və 200-dən zərbə olacaq. Sabit baxır. Pas keçmədi Arzuya. Sabitdən pas. Dəqiq olmur. Tərlan. Gözəl hərəkətlər. Ay pilot. Top Rəşadətə deyir, amma yenə də Cənubi Futbol Klubundadır. Uğur Tərlanla oynayır. Tərlanın pası keçmir. Arzu topu komandasına qazandırır. Arif. Arif'in pası keçmədi. Misir topu bırakır Ozala. Tərlan. Tərlan sıyrıldı. Zərbəsi. Dəqiq olmur. Vaqifdən önə doğru pas. Sabit qəbul etdi. Pasını da verir. Amma gözləyir Sabit. Zamal topu uğurladı. Misir. Tərlan. Nə edəcək? Topu bir daha Misirə verir. Misir isə geriyə çəkilir. Ozal. Uğur. Önü boşdu. Amma pasını verdi. Misir'in pası bıraktılar topu. Camal zərbəsi. Vaqif qapısında dəqiq olur. Sabit Arzu ilə oynadı. Arzu'nun isə pası dəqiq olmadı. Misir uğurluyur. Qüvvətli zərbəsi Vaqif dəqiq oynadı. Vaqif topu önə doğru uzaqlaşdırdı. Qapçı bəli yerindədir. Amiddən gözəl hərəkətlər gördük həqiqətən. Camal vurur. Ozal çönə biləcəkmi? Pasını verdi. Tərlan. Bir daha Ozal. Oy oy oy. Qapıdan zərbə olacaq. Oyun gedir yoldaş hakim. Oyun gedir de. Ne değilsen eyvallah. Böyle tutarsın sonra girer de ha. Eyvallah şeyde. Rəşadət Son şeyde yoldaş hakim. Oyun gedir oyun yapsın. gəldir. Uğur pasın qarşısını aldı. Rəşid topu uğurladı. Arif. Arif'in pası keçmir. Camal. Topu uğurladı. Sürətlə keçmək istəyirdi, alınmır. Bəli, əllə toxunuşlar idi. Qapçı dəyişikliyi görürük. Qeyd edim Cənubi Futbol Klubunda.
Hamid qapını tərk edir və Tural qapıya keçdi. Yağış da artıq sürətli yağmağa başladı. Həqiqətən bu havada futbol çox gözəldir. Tərlanın az da toxunuşu dəqiq olmadı. Açıq havada futbolun öz ləzzəti var. Misir. Tural. Ozal ilerleyir. Gözəl pası Misir nə edəcək? Vaqif. Küncdən zərbə olacaq. Misir topu yerinə yetirəcək. Pas keçmir. Out kazanır Cənub Futbol Klubu. Ozal pası dəqiq olmadı. Sabit Əliyev pasını verdi. Arif geriye çəkildi. Sıyrıldı, nə edəcək? Pasını verdi Sabit. Pasını verir və topu götürdü Cənub Futbol Klubu. Bu cür təhlükəli atakı bitirə bilmədilər. Vaqif öndədir. Topu uğurladılar Misir. Pas keçmədi. Top əldə Misirdədir. Bir daha yoxladı top. Buradadır Uğur'un zərbəsi. Qapıdan zərbə olacaq. Tərlan Ozal'la oynayır. Mərkəzə doğru pas Misir. Ozal. Gözəl paslaşmalar görürük. Tərlan. Tərlan gözəl sıyrıldı. Pasını verir amma heç kim yoxdur. Və Arzu topu uzaqlaşdırdı. Rəşid önə doğru pas vermək istirdi və son anda Ozal'dan meydanı tərk etdi. Sabit bıraxdı amma Camal oxumuşdu bunu. Camal pasını verdi. Misir gözəl hərəkətlər və Tərlan boş qapıya topu daxil edir. Möhtəşəm. Həqiqətən də Cənub Futbol Klubu modern komandası mərkəzə dəvət olunur. Yağış hələ də davam edir. Sanki biraz zəiflədi artıq. Sabit. Uzun bir pas. Topa çata biləcəkmi? Bəli, çatdı. Pası isə dəqiq olmur. Camal Ozal oynayır. Tural. Tərlan. Tərlandan gözəl hərəkətlər nə edəcək? Rəsmir topla oynayır. Zaten hesabda öndədirlər. Uğur. Ozal'a pası. Ozal. Yerlə verməyə çalışırdı sanki amma dəqiq olmur. Artıq 34-cü dəqiqədə qeyd edim. Sabit. Vaqif. Arif'le oynadı. Arzu. Arzu irəliləyir, baxır, Rəşadətə pas, amma Qoşqar topu uzaqlaşdırır. Və küncdən zərbə olacaq. Qapçı da öndədir, nə edəcək Vaqif? Toxunuşu Tərlanın amma dəqiq olmadı. Qapı boş idi, istifadə edə bilmir. Qapıdan zərbə və topu Vaqif Sabitlə oynayır. Sabit irəliləyir, baxır. Arif də pas istəyir. Müdafiəçilər dəqiq olur. Önə doğru pas, yenə də Vaqif. Önə doğru gələrək üçün qapçı ilə özbəzdilər və Arif bağışlamadı. Qeyd edim ki, hesab 8-2 olur. Misirdən geriyə pas, Qoşqar. Qoşqarın pası isə dəqiq olmur. Küncdən zərbə. Anlamadı. Komanda yoldaşlarına bir-birini. Arzulun isə toxunuşu dəqiq olmur. Tural topu yerinə yetirəcək.
Pas dəqiq olmadı. Arif nə edəcək? Topu uğurlayıb. Rəşidlə oynadı. Rəşid. Sabit. Sabitin isə pası dəqiq olmadı. Gözəl pas gəldi Tərlana. Tərlan irəliləyir. Cinahı dəyişsə Misir var orada. Tərlanın birbaşa zərbəsi. Qapıcı. Out. Misir topu yerinə yetirdi. Bəli, top hərəkətdə idi. Out. Modern komandasına keçir. Rəşadətdən pas. Arif mərkəzdə oynayır. Rəşid. Rəşid irəliləyir, baxır. Sıyrıldı. Pas sürə biləcəkmi? Bəli, pasını verdi amma arzu çata bilmir. Top Cənubi Futbol Klubunun toxunuş yox idi. Misir Qoşqar yerdə qalır. Tərlan sıyrıldı. Pasını verir amma toxunuş yoxdur. Qoşqar zədələnir. Out yerinə yetirildi. Zakir topla irəliləyir. Pası keçmədi. Misir uğurlayır topu. Tərlanla oynaya biləcəkmi? Tərlana pas. Vaqif önə gəlir və Tərlan. Həqiqətən də Cənubi Futbol Klubunda ən yaxşı oyunculardan biri. O oyun mən deyərdim ki, Misirdir. Oyuna gələrək komandasına çox köməklik edib. Hesab 9-2 olur. Artıq bu hesabla barışıb modern komandası. Bizi qarşıda Respekt Cənub finalı gözləyir. Final tarixi danışıldıqdan sonra sizə bildiriləcək əziz izləyicilər. Həqiqətən də hər iki komanda gözəl kollektiv oyuna malikdir. Baxaq necə olacaq, möhtəşəm final bizi gözləyir öndə. Rəşid topu qəbul etdi. İlerləyir. Zərbə olacaqmı? Pasını verdi. Zakir isə topu saxlayasaydı bəlkə də nəsə edə bilərdi. Alt yerinə yetirildi Tural. Zamandan bir daha Turala pas. Turalın kobud səhvi. Rəşadətin zərbəsi dəqiq olmur. Sürüşdü Rəşadət. Ozal. Tural. Samal. Tural. Bir daha Ozal. Ozal irəliləyir. Uğurdan pas Misir. Misir baxır. Yerlə pas. Ozal nə edəcək? Pasını verdi və Tərlan. Gol bir daha. Hesab 10-2 olur. Oyun 10 dəqiqədə davam etsə bəlkə də Bombardir Sabitdən bombardirliyi alacaqlar. Həqiqətən. Neydir Cənub belə? Röşən. Tərlanla mübarizəsi amma modern komandasındır top. Alt yerinə yetiriləcək. Pas dəqiq olmadı. Uğur önü boşdur. Zərbə görəcəyimi? Zərbəsi. Röşəndən blok gəlir, Rəşadət. Saxlaya bilmir Arif. Zamaldan pas dəqiq olmadı, bəli, hərəkətdə idi. Arifdən pas Zakir. Arif qapısı ilə üzbəyizdi. Oy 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 və Rəşadət. Qoymadı ki, top meydanı tərk etsin və topu tora daxil etdi. Hesab 13 olur. Ozal. Misirin pası, bəli, çatır Camala. Misir. Bir daha Camal. Misir. Misir əliyir. Ozal. Bir daha Misir. Güzel paslaşmalar, tələsmirlər. Geriyə Tural'la oynadı. Camal.
Misir. Ozal. Tural. Uğur. Gözəl paslaşırlar. Tabanla zərbə vurmaq istəyirdi, alınmadı. Vaqif. Arsenalda Rəşadət. Gözəl sıyrıldı, irəliləyir. Zərbəsi Tural. Qapısında dəqiq oynayır. Camal. Vaqif önə doğru gəldi. Tərlan önü boşdur. Nə edəcək? Zərbə mi, pas mı? İrəliləyir. Toxunuş son anda Rəşiddən. İkinciden zərbə olacaq. Tərlan. Yanında Ozal var. Ozal oynadı. Ozal'ın zərbəsi və gol. 10 nömrəli oyuncu. Ettirik edir məncə. Bəli. Hesab 11-3 olur. Səslənir. Sabitlə oynayır Arif. Sabitin pasisi dəqiq olmur. Camal. Gözəl hərəkət. Camal irəliləyir. Zərbəsi Tərlanın və qapıcı. Uzaqlaşdırdı Arif. Üçün bir ədlər. Sabit. Pas bərk alındı və out. 1 2 Tural uzun bir pas. Rövşən topu uğurladı. Arif. Pası toxunuş var idi mi? Bəli, var idi. Out Modern komandasının. Şərxanı da oyunda gördük biz. Sabitdən pas, Rəşadət. Arif topu yerinə yetirəcək. Qapıcı Tural. Tərlan qapıcı öndədir. Camal qapı boşdur. Silahı dəyişmək istəyirdilər amma Rövşən. Qapıcılar neydir bugün? Dəstək gəlir qapıcı Turala. Arif. Pasını verdi Sabit. Tural önə doğru gəlir. Sabitdən ala bilməyib hələ də topu. Sabitdən uğurladılar topu. Cərimə zərbəsi bildirirlər. Çobudluq var idi. İki canlı səd var. Arif nə edəcək? Top Sərxandan meydanı tərk edir. Arif baxır. Qardaşı qapıcı ilə oynadı. Arifin mərkəzə doğru pası. Sabit pasını verdi. Zakir tələsir. Bu cür epizodlar necə qaçır axı? Qapıdan zərbə olacaq. Tural Camal oynadı. Bir daha Tural. Mərkəzə doğru pas. Misirin isə pası dəqiq olmadı. Hər iki komandada paslar dəqiq olmur. Out yerinə yetiriləcək. Tural. Mərkəzdə Ozal'la oynadı. Misirə gəlir top. Misir irəliləyir. Misirin zərbəsi qapıcı yerindədir. Bir daha zərbə Misirdən. Hesab 12-3 olur. Cənubi Futbol Klubu böyük hesabla qalib gəlir. Qeyd edim ki, birinci oyun 7-3 bitmişdi. Bu oyunda isə böyük üstünlük var Cənubi Futbol Klubundan. 200-dən zərbə yerinə yetiriləcək. Qapıda Tural. Top çıxmayıb. Uzun bir pas. Qapı boşdur. Oy oy oy. Vaqif öndə idi. Tural bunu görmüşdü amma zərbə dəqiq olmadı. Sabitdən geriyə yenə Vaqiflə oynayır. Mərkəzə pas. Rəşadət. Sabit. İrəliləyir Sabit. Sıyrıldı. Pasını verə biləcəkmi? Yox. Top
Cənub Futbol Klubunundur, bəli. Alt yerinə yetirildi Tural. Turaldan uzun bir pas. Bəli. Qapıcı öndə olduğuna görə zərbəsi. Top xəttdən bayırda əli ilə toxunduğuna görə zərbədir. Canlı set var. Qapıcı özü də canlı setdə qaldı. Çox maraqlıdır. Aşırma zərbə Sərxan. Vura bilmədi. Top Modern komandasının əks hücum. Qapı boşdur. Sabitin zərbəsi. Qapıcı Tural. Uzun bir pas. Out. Top tora dəydi və Cənub Futbol Klubu yerinə yetirəcək. Artıq 46-cı dəqiqədir. Oyunun bitməyinə 4 dəqiqə qalıb. Ozal. Sərxan zərbəsi. Vaqif. Sərxan gol vurmaq istəyir bu gün. Baxaq. Gol görəcəyimi Sərxandan? Demək olar, bütün oyuncular gol vurub. Bircə Sərxan qalıb. Sabit topu qəbul etdi. Ozal. Geriyə Camal oynayır. Camal. İtirməyib, irəliləyir. Pasını verdi, amma dəqiq olmadı. Sərxan uğurladı. Tərlan, Sərxan pas istəyir. Sərxan edəcək və gol! Az öncə demişdi ki, Sərxan gol vurmayıb. Və artıq o da gol vurur. 13-3 olur hesab. Qeyd edim ki, Modern komandasını bura kimi möhtəşəm gəlmişdi həqiqətən. Amma Cənub Futbol Klubu onların qarşısını alır və bununla da ikinci hissə bitir. Cənub Futbol Klubu finala vəsqə qazanır. Şərhçiniz mənim Mirceyhun Mənsumov idi. Finalda görüşmək üzrə.